Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala Resulillahil emin. Habibi ilahina ve tabibi nüfusina Ebil Gasim el Mustafa Muhammed. Ve alâ ehl-i beytihi t-tayyibine t-tahirine l-mehsumine l-mukerremin siyyum el-hüccah beqiyetillah fil-aradin ruhi ve ervahul alemin liturab-ı meqdemihil fida ve la'natullah alâ e'daihim ecma'in minel-ana ilâ qiyam-ı yevmiddin e'udu billahi mineşşeytanirracim rabbi şirahli sadri ve yassirli emri وَحْلُ الْعُقْدَةً مِنْ لِسَانِي يَفْقَهُ قَوْلِي. Dünen söhbetimizin sonunda dedi ki, bazı insanlar var, 150 yolu bir anda gidebilirler. İnsanlar var ki, birdenbire uyanır, kalpleri uyanır, daxillerinde bir inqilab baş verir. Bir an içinde uyanır, hatta görürsen şehidli zirvesine kadar gidip ucalabilir. Yani bu değişikliği içinde çok tez, ani olarak baş verir. Ne baş verir bu insanların içinde? Biz deyirik bu 30 gündə nəhayət o nöqtəyə çataq ki, qəlbimizdə belə bir oyanış baş versin. Biz bunu hədəfləyirik, hədəfimiz budur. Bütün bu çalışmağımız, səyimiz bunun üçün, yoxsa elə danışaq, dinləyək, çıxaq, gedək, danışaq içimizdə bu həmin arzu olunan dönüş. O inqilab baş versin. Burada oturanların yaşından aslı olmayaraq fərq eləmir. Heç bir yaşda bu gec deyil. Təcrübə göstərib istənilən yaşda insanlarda bu dəyişiklik, ani oyanış baş verə bilir. Biz isə tədrici gəlirik bu mövzunun üstünə. Kimdə ani baş verir, kim bir mərhələlər keçdikdən sonra. Nə dedik keçən söhbətlərdə? Əsasən sözümüz bundan ibarətdir ki, düzgün dindar olmaq üçün əvvəla düz yaşamaq lazımdır. Əvvəla düzgün şəxsiyyət olmaq lazımdır. Dinlə, inancla şəxsiyyət arasında əlaqə var. İnanc şəxsiyyətli insanlara uyğun gəlir. Din şəxsiyyətli insanların əyninə biçilib. Və şəxsiyyətin şərtləri nədir? Şəxsiyyət, şəxsi keyfiyyətlər nədən ibarətdir, hansı keyfiyyətlərdir, o haqda danışdıq. Bütün bunları nə üçün dedi? Onun üçün dedi ki, biz bu mərhələləri keçək, nəhayət ki, o oyanış bizim içimizdə baş versin. Qəlblərimizdə bir dəyişiklik baş versin. Bəlkə bu son fürsətdir. Kim burada oturanlardan zəmanət verə bilər ki, bu son fürsət deyil? Bəlkə bu axırıncı fürsətdir. Bəlkə ömür vəfa eləməyəcək, arzu eləyirik, Allah qismət eləsin, amma bəlkə sonuncu mübarək Ramazan ayı fürsətidir. Hər bir insana, hər birimizə misal üçün. Bunlar tale yüklü məsələlərdir, önəmli məsələlərdir, biz bura yığışıb elə belə vaxt keçirmirik. Bunlar hamısı həyatı dəyişəcək mövzulardır. İnsanın qəlbi qəflətdən oyanandan sonra günahın mənasını başa düşə bilər. Günah nə qədər pisdir, günaha həssas yanaşa bilər, günahdan çəkinə bilər və tövbə əhli ola bilər. O oyanış baş verəndən sonra bu insan nurani, zövqlü, şirin bir ləzzətli həyata sahib ola bilər.
Qədir gecələrində bu ləzzətli həyat üçün iltimas eləyək Allahdan, arzu eləyək, dua eləyək, xahiş eləyək, minnətçi düşək Allaha ki, bu həyat bizə nəsib olsun. Bu çox mühüm məsələdir. Və sonra da həyatımızı dəyişək Allahın yardımı ilə, Allahın köməyi ilə. Bizim həyatımız dəyişsə biz dünyanı dəyişə bilərik. Biz dünyanı da fərqli şəkilə sala bilərik. Dünyanı dəyişməyin şərti dəyişməkdir, özün dəyişməsidir. Daxilində bu dəyişikliyin baş verməsidir. Sözüm budur ki, bax, oyanış deyirik, oyanış nə deməkdir? İnsan oyandı, yəni nə baş verdi onun içində? Oyanmanın mənası nədir? Nədən ibarətdir? Bəziləri misal çəkdi, keçən dünənki söhbətimizdə, bir anın içində oyandı. Bir anın içində oyanır, bir görsən bir sözdən təsirlənir. Ya bir ayə oxunur, ayədən təsirlənir. Ya nə bilmən, bir şəhid cənazəsi görür, ondan təsirlənir. Hərə bir şeydən bəzən görsən bir anın içində təsirlənir və içində oyanış baş verir. Birdən-birə ayılır elə bir, elə bir yuxudan durdu, elə bir yuxudan oyandı. İçində hansı hadisə baş verir? Bu oyanmaq nədir? Birdən-birə dəyişmək nədir? Yəni, nə olur? İçində nə baş verir? İnsanların içində çox vaxt özlərindən gizli bir meyil var. O yatmış meyildir. O meyil gizlidir bizdən, özümüzdən gizlidir. Axı, insanın bəzi meyilləri var, özünə aydındır da. Məsələn, cinsi meyil gizli meyil deyil. Məsələn, yemək istəyi, gizli istəyi deyil. İnsan dərhal hiss edir ki, məndə bu şey var. Amma istəklərin alt qatı da var. Bəzi istəklər var ki, çox altdadır və adam bilmir ki, məndə var. Elə bil ki, yatmış vəziyyətdə insanın dərinliyində, ruhunun dərinliyində o istəklər var. Bir istək var insanın ruhunun dərinliyindədir. Yatmış meyildir. Dünən dedi, insan nə üçün yaranıb? İnsan hansı hədəf üçün yaranıb? Dünənki söhbətdə olanlar bildilər ki, dedi ki, o hədəf Allahdır. Bu hədəf Allahdır. Day qayıtmıram da, qayıtsam vaxt alır hər dəfə. O hədəf Allahdır. Bax, həmin o hədəf ki, biz o hədəf üçün yaranmışıq və onu axtarırıq, o hədəfə içimizdə gizli meyil var. Bizə ki, hədəf təyin olunub, hədəfin özü bizə özünə hədəf təyin edib, hədəfin özü Allahdır, o bizi xəlq edib və özünü bizə hədəf təyin edib. Bizim bütün quruluşumuz, keçən dəfə dediğimiz necə stakanın quruluşu onu göstərir ki, içində maya tökülməlidir, insanın quruluşu bütün uyğunlaşıb Allah adlı hədəfə. Bütün quruluşu. İnsanı dərindən mütalə eləsin, görərsən ki, bu Allah üçün yaranıb, Allah, hədəf Allah ola bilər buna. Çünki dediyi, hər şey insanı soyudur, sonra sualıyla hər şey məhv olur. Bütün hədəfləri gözdən salmaq istəyirsənsə, denən sonra deyəndə hədəfin cılızlaşır. Amma bir hədəf var ki, ona çatandı deyəmirsən sonra, çünki sonrası da var, sonrası da var, sonsuzdur. İnsan sonsuz hədəfə uyğun yaranıb. İnsan sonsuzluq teşnəsidir, sonsuz hədəfə uyğun yaranıb. Hədəf Allahdırsa, Allah bu hədəfi müəyyən edib, adamı boş bıraxmayıb. İçində həm də meyil qoyub o hədəfə. İçində bir təmayül var. Səninlə hədəf arasında bir cazibə var, bir meyil var. Hər kimin içində o meyil oyananda, dillə filan kəs qəflət yoxsundan ayıldı, arif oldu, əmni oldu. Hər kimin içində öz hədəfinə, yəni Allaha qarşı meyil, istək, birdən-birə baş qaldıranda dillə bu adam qəflətdən ayıldı, oyandı. Psixoloqlar deyir ki, 3 yaşdan, hamısı yox, bəzi psixoloqlar deyir, 3 yaşdan insan artıq hədəf axtarır, instinktiv olaraq. Deyir, filan şey niyə belədir, niyə elədir, niyə, yəni o hədəf axtarır. Bu həyatın bir hədəfi var da, düzdür, hədəfsiz olmaz.
Olmaz ona göre yok ki öyle diyor olmaz. Dünen danıştık da bu arada. İnsanı mütalih eyleyen de görürsen. İnsanın içine, insan öz özüne bakan da bilir. Dünen ne dedi? Dedi ki bir hedef var insan için. İnsan hansı histen çıkış eylese gelir bir ucu o hedefe bağlanır. Gelir o hedefe bağlanır. İnsan lezzet istiyor, aslında onu istiyor. Allah bütün bu isteyenleri içimizde ona göre koyuyor. Gelir ona bağlanır. Çünkü lezzet istiyorum. Neyin lezzetini falan şey. Sonra görürsen gelir ahırda çıkır. Ona ki ondan sonra yoktu. O hem bir şey lezzet verir adama. Olur Allah. İnsan kudret istiyor. Kudret istiyor. Geçen defa bunu da dedi de. Kudret neye bağlıdı? Mesela ben kudret istiyorum diye vazife istiyorum. Çünkü vazifeli olan da kudretli oluram. Sen sonra. Sonrası nedir? Sonrasıyla sonra axırda budur ki bu qudrətdən düşürsən də elə deyil. Hansı bir şey ondan qeyri hədəfdirsə o bitir tükənir. Bitir tükənir. Sənə hədəf olmağa yararlı odur ki ondan ona çatanda sonra sualı verməyəsən. Desən ki azalmır, artır, arta gedir. Biz içimizde o hedefi tapsaq, hayat hedefimizi, içimizde o hedefe meyil oyanacak. Hedef Allah'dır. Hedef ne kadar ucadırsa, bir o kadar daha heyecan yaradır insanda. İnsan Allah'a derinden dikkat etse içinde bir his oyanır. O hissin adı nedir? Bak o hissi deyirəm bugün, bugün onun hakkında danışaq. O hissin adı pərəstiş hissidir. O hissin adı pərəstiş hissidir. Pərəstiş hissi. İnsan Allah adlı hədəfi müəyyən eləyən kimi, dərindən hədəfi başa düşən kimi, insanın içində bir hiss oyanır o hədəfə nisbətdə. O hədəfə nisbətdə hansı hiss oyanır? Deyirsən ki, mən o hədəfə pərəstiş eləmək istəyirəm. Yəni pərəstiş eləmək yəni nə deməkdir? Yəni istəyirəm ki ona baş üstə deyim. O əmr eləsin, mən itaat eləyim. Bu hədəflə sənin əlaqon bundan ibarətdir. Səndə bu ehtiyac yaranır içində. Mənə söz desin, əmr eləsin, mən deyim baş üstə. Mən çox fundamental mövzuları çox sadə dildə Ramazan ayında danışmağa çalışıram. Bunlar çox mühüm əsas mövzulardır. Sən ki o hədəfi tapdın, ikinci his gəlir insanın içindən, mən sənin olmaq istəyirəm. Mən sənin, sən istəyirəm mənim malikim olasan, mənim əmrim olasan, sən əmr edəsən, mən deyim baş üstə. Mən deyim baş üstə. İstəyirəm sənə bəndə olum, istəyirəm sənin sözüvə qulaq asım, ləzzəti bundadır. Yoxsa sən orada qalasan, mən burada, mən deyim səni sevirəm, yox. Mənimlə sənin münasibətin xarakteri budur. Mən istəyirəm ki, baş üstə deyim sənə. Bu içdən gələn bir ehtiyacdır. Qeyri iradi, bu bizim ruhumuzda yatıb bu ehtiyac. Bu ehtiyac birdən üzə çıxandı deyilə flankəs ayıldı. Deyilə flankəsdə inqilab baş verdi. Bu fitrətin istəyidir. Bunu oyatmaq lazımdır içdə. Bu ayda bunu oyada bilsə əladır. İnsanın içində o ehtiyacı oyadıb Allahla tanış eləmək lazımdır. Bilirsiniz, biz insanın özünü özünə tanıttırmadan Allah'ı ona tanıttıranda Allah yükə çevrilir. Bir de var ki, özünü tanıyasan, biləsən ki Allah'a ehtiyacın var, Allah'a ehtiyaclısan, bunu başa düşəsən, sonra sana Allah'ı tanıttıralar. Ümumiyyətlə biz bir şeye ehtiyacımızı başa düşmədən onu bizə versələr bizə yük kimi qəbul olunacaq. Bizə lazımsız kimi görünəcək. Bizə əvvəl insan olaraq izah eləmək lazımdır ki, sənin buna ehtiyacın var. Bir şeye bizə ehtiyaclı olanda onu bizə verəndə biz onu bağrımıza basa bilirik. Allahla da bağlı təbliğat belə qurulmalıdır həmişə. Amma biz deyim, biz insan başa düşmədən ki Allah'a ehtiyaclıdır biz Allahdan danışırıq. Başa düşürsün. Onda belə çıxır ki, Allah sənə zor deyir.
Bir Allah var, sənə yer yox. Sən içindən mütaliəyə başlasın. Deyirsən ki, mənim sudan, havadan artıq bir varlığa ehtiyacım var, onun adı Allahdır. Onun varlığı mənim ehtiyacımın cavabıdır. O məni belə xəlq eləyib. Ramazan ayında bizim içimizdə bu istək oyansın ki, Allaha baş üstə demək istək. Bu fundamental istəkdir. Bir var deyəsən ki, oruç tuturam, namaz qılıram, bir də var ki, baş üstə demək istəyirəm ona. Bununla alışıb yanıram. Budur insanın ən əsas istəklərindən biri. İmam Zaman zuhur eləyir, gəlir ki, bu hissi oyatsın bəşəriyyətin içində. Mən sənə pərəstiş eləmək istəyirəm. Hər gün namazda deyirik, İyyake nə'budu, sənə bəndəli eləyirik. Bu bir söz nə deməkdir? Bu əslində o dərin istəyin ifadəsidir. Bu faktın təsdiqi deyil ki, biz sənə ibadət, biz axı bəndəli eləmirik Allah, mən bəndəli eləyirəm. Biz namaz qılırıq. Bəndəli bir söz nədir? Hər an ondan əmr gözləyib ona baş üstə demək. Hər an. Buna deyilər bəndəli. Biz namazda ki deyirik, İyyake nə'budu, biz sənə bəndəli edirik. Yəni ki, bu mənim içimdə olan fundamental bir istəkdir. Bunu tez-tez dilə gətirməklə sən ruhun dərindən dartıb gətirib üzə çıxardasan. Bu nə zaman baş versə, Allaha baş üstə demək şövqü yaransa sizin içinizdə, bilin ki, oyanmışsınız artıq. Həyat ondan sonra başlayır. Həyat ondan sonra başlayır. Hər gün dinən İyyake nə'budu ki, bəlkə oyansın içində bu istək. İçində var ya, onu üzə çıxartasan bəlkə. Bəşəriyyətin ağ günü o zaman gələcək ki, pərəstiş istəyi oyansın içində. Olan istəyidir, üzə çıxsın, oyansın. İstəsin ki, yaradana baş üstə desin. Bu insanlığın alçalma yox, ucalma yoludur. Bundan qeyri bütün yollar alçalma yoludur. Eniş yoludur. Bu yüksəliş yoludur. Və bugün bu oyanış üçün mən sizə bir söz deyim gənclərimizə müraciət edərək. Bugün bu oyanış üçün dünyada zəmin yaranıb. Dünya heç vaxt olmadığı kimi bu oyanışa hazırdır. Dünyada bu zəmin yaranıb. Bəşəriyyət Allahsızlıqdan yorulub. Allahsızlıq təkcə ateizm deyil, Allahsızlıq yəni Allahı itaət məqamından çıxartmaq. Bildiniz? Allahsız o deyir ki, Allah. Allah gərək əmr edə bəndə itaət. Bu münasibət yoxdursa adam Allahsızdır. Şəri baxımdan demirəm, kafirdir. Dərin mənada Allahsızdır. Allahlılıq nədir? Allahlılıq yəni o əmr eləsin, sən itaət və bu münasibət yaransın səninlə Allah arasında. Tanrını bu mövqeydən çıxardıblar. Bəşəriyyətin bugünkü yaşam modeli buna əsaslanıb. Və bəndəli axtarışdır bugün. İnsanlar onu axtarır. Deyir, Avropada ən çox dinə gəlirlər Ramazan ayında. Çünki itayət qoxusu gəlir Ramazan ayından. İnsan da itirdiyi budur. İnsan buna axtarır. Mən deyirəm ki, belə ifadə eləmək mümkündürsə, indiki zamanda dünyada gərək bir pərəstiş hərəkatı yaransın. Allaha pərəstiş hərəkatı. Hərəkat, mən o şey mənada demirəm, yəni bu bir insanlar içində təbii olaraq bu kimi insanların sayı çoxalsın. Pərəstiş hissini üzə çıxardan insanların. Gərək insan bu hissini üzə çıxartsın və ifadə eləsin. Bilirsiniz, nə üçün? Bax, necə şəhvətpərəstlərin səsi qulaq batırır. Ha? Şəhvətpərəstlərin səsi qulaq batırır. Deyim, mən belə istəyirəm və belə deyirəm. Sən də gərək Allah pərəstsən də, sən elə deyil. Allah pərəstliyin üzə çıxsın. Sən də deyəsən ki, mən də belə istəyirəm. Məcburam yox ha. Mən də belə istəyirəm. Göstərəsən ki, sən də belə istəyirsən və sənin istəyin onun istəyindən daha dərin, daha fundamentaldır. Bu hiss oyanmalıdır. Allaha pərəstiş hissi bəşəriyyətin içində oyanmalıdır. Bu hiss oyanmasa əxlaq dərdə dəyməyəcək. Əxlaq kosmetik bir şey olacaq, keçici bir şey olacaq. Boş-boş bir, belə deyim, əxlaq mübarizəsi bu hissiz
əhəmiyyət kəsb eləmir. Bütün yaxşılıqlar Allaha pərəstiş içindən doğmalıdır. Allaha pərəstişdən doğmalıdır ki, köklü ola bilsin. Yoxsa əxlaq pərəstiş hissindən gəlmirsə, üzdə nə müvarə belə jestlər eləyirlər, təbəssüm eləyirlər bir-birinə. Dindarlar bir cür eləyir, başqalar bir cür eləyir. O necə deyim, komersiya maraqları üçün gülümsəməyə oxşuyur o. Olur ya, dükkanlarda bir adam qolur, iki girsən içərsə, bu mənə çox istəyir, mənə üzümə gülür. Sonra görürsün, yox, belə hamının üzünə gülür. Bunun işi üzə gülməkdir. Bu bütün klientləri, müştəriləri çox istəyir. Tırnaq arası, yəni heç birini çox istəmir. Bax, insanlara qarşı o əxlaqi dəyərlərə sahib olmağın fundamentində pərəstiş hissi deyənməlidir. Allaha pərəstiş hissi oyanmasa, əxlaq kosmetik olacaq. Ona görə deyir ki, namazı cəmaatla qılın. Nə üçün? Cəmaatın içində bir dəstə görünsün ki, cəmaat görsün onu ki, Allaha pərəstişlə könülləri xoş olan bir dəstə var bu xalqın içində, bu cəmaatın içində. Namaz, yəni mən bir varlığa itaat edirəm. Namaz budur. Və bu is hamıda var. Bir dəstə könülünü xoş eləmir. Bu hamıda var. Bunu gərək ifadə eləyəsən ki, cəmaat görsün. Bilirsiniz, nə təbliğ olundursa o yayılır. Bəzi şeylər var ki, deyir, bu təbiiddə var da belə. Var, var, bilirik var. Amma var məcbur deyilsən, onu çıxardasan, göstərəsən. Məcbur deyilsən. Hər var olanı lazım deyil göstərmək. Çünki var olanı üzə çıxardıb göstərdikcə, o var olan artmağa başlayır. Amma Allah deyir ki, namazı cəmaatla qıl, çünki bu var olan təkcə içində həbs olmasın, görünsün, göründüyücə başqalarında da oyanış baş verəcək. Həmin o yatmış his bütün insanlarda oyanacaq. Kimdə oyanıbsa o hissi bir üzə versin. Bu nə deməkdir? Yəni biz təkcə Allaha inanmırıq, biz ona pərəstiş edirik. Biz ona bəndəli edirik. Biz təkcə istəklərimiz üçün onun qapısına getmirik, filan problemlərimiz var. Bazar günü kilsə günüdür. Gedək deyək ki, filan çıxaq gedək. Yox, biz onun qapısına təkcə istək üçün getmirik. Biz ondan əmr alırıq. Bax, bu çatışmır ya bugün. Allah bəndə münasibətində, burada ziyalı gənclər var da, mən bilirəm, bunlar bilir mən nədən danışıram. Mütali eləyən adamlar daha yaxşı başa düşür. Allah bəndə münasibətində çatışmayan cəhət budur. Başa düşürsünüz, çatışmayan cəhət budur ki, ondan əmr almaq. Yoxsa ki, hərə bir cür bir inancdadır da, bir kilsəyə gedir, bir sinagoga gedir, bir məscidə gedir, bir şam yandırır. Bunlar Allah insan münasibəti deyil. Allah insan münasibətində baş üstə əmr və itayət var. Bunu itiriblər. Bu aradan gedib. Bu bağırılıb. Və bu, bəşəriyyətin fundamental istəyidir. Bunsuz insan insan deyil. İnsan dünyanın məhdudiyyətlərindən bu pərəstiş hissi vasitəsilə çıxa bilər. Dünən dediyi, dünyanın mənasızlığı bir sualla üzə çıxır. Dünyanı ifşa eləmək istəyirsən, çox çətin zəhməti yox. Dünən, hə sonra? Hə sonra desin, hə sonra desin, dünya deyir ki, heç nə, mən təslim. Rəhmət çəkib bu sualı özümüzə vermir. Deyir, sonranı nə edirəm? Hələ indi bu kefini çıxardın. Burada bədbəxt oluruq. Şeytan hə sonra sualından qorxur və qoymur ki, biz bu sualı özümüzə verək. Qop bu sonu olan şeylərdən. Allah bunu deyir. Sonu olan şeylər sənlik deyil. Qan eləməyəcək səni. Sonu olan şeylərdən qop. Problemlər olacaq həmişə. Problemdir, çətinlikdir. Bunlar olacaq. Amma səni bir sonsuz hədəf məşğul eləsin özünə. Sonsuz hədəf özünə məşğul eləsin. Elə bir hədəf tap ki, sonra sualı yaranmasın. Deməyəsən, sonra nə olacaq? O da cavabsız qalsın. Belə bir hədəf tap. Çünki cavabsız qalmasın. Və insan dərindən, bu sözüm bugünkü budur, bu cümlədir. İnsan dərindən Allah adlı hədəfi tanıyan kimi dərhal onun içində ona pərəstiş eləmək hissi oyanır. Bunu deyirlər inqilab, qəflətdən ayılmaq. Dərhal onu tanıyan kimi deyir, Allah istəyirəm mənə əmr eləyəsən, başqa istəyirəm. Bu münasibət bizim aramızda yaranıb yox.
Neçədən Ramazan ayı keçirmişik, yaramayıb. Tuturuq oruc. Amma belə var desən ki, oruc namaz təkcə yox. Mühim olan sənin əmrindir. Elə xoş deyirəm mənə əmr eləyəsən. Elə xoş deyirəm mənə desən, əmr falan şey, elə mən də deyim baş üstə. Bax budur, bax bu. Bu da əsas məsələ budur. Bu his bəşəriyyətin içində itib. Var içində amma bilmir ki var. Allah'ı tapsa eğer bəşəriyyət bu hissdə dərhal oyanacaq içində. Necə ki gülü görürsən nə olur? Gülü görürsən desən əcəb incə lətif varlıqdır. İstəyirəm bunu inleyeyim. Gülə mütənasib istək nədir baş qaldırır içində? Gülə mütənasib olan, münasib olan istək onu iyiləmək, qoxlamaq istəyidir. Ha? Yemək görürsən ətri burnuna dəyir, nə istəyə uyanır? Başlayır ağzını sulanmağa. Oruc orucda danışıram. Böyle olur da indi yemeği görəndə yeməklə sənin münasibətin nədir? İstəy sən onu görəndə hansı istəy uyanır? Az da olsun görəndə burun dilləri məsələn görsən yeyəcəksən olur elə ki məsələn gedirsən yeməyə deyir mən toxam vallahi süfrəyə düzülür, qoxusu gəlir, başlayır aclıq hissi gəlməyə. Başlayırsan onu yeməyə. Ha? Allahı tapan kimi içindən nə hiss oyanır? Pərəstiş eləməyə hərislik yaranır. Tez buna pərəstiş eləyim. Və buna dillər oyanır. Kimdə bu yoxdur demək Allah hələ yaxşı tanımayıb. Allah bəndə özünü göstərən kimi içində birdən ona mütənasib hiss oyanır. Allah bəndə Allahı gördüyüb qəlb gözü ilə. Dərhal hiss avtomatik işə düşür ki, mən buna baş üstə demək istəyirəm. Mən bunun əmrində olmaq istəyirəm. Mən buna itaat eləmək istəyirəm. Bu his avtomatik yaranır. Amma yuxulu adamlarda yaranmır, ona görə də yuxulu adamların yuxudan oyanması üçün Peyğəmbər Əhl-i Beytinə salavat deyək. Allahümme salli ala Muhammed və ali Muhammed. Adam istəyir ki, ona desin ki, xahiş edirəm, sən fəqət ancaq əmr elə. Sən əmr elə mən itaat edeyim. Ehtiyacım var, nə olar? Bak, bu deyə məntiq. Gedəsən desin, ilahi əmr elə də nə olar, ehtiyacım var. Əmrsiz qala bilmirəm. Allah da lütf eləyə, mehribanlıq göstərə. Deyə ki, bəndəm ehtiyacım var, madam ki ehtiyacım var və başa düşmüsən, sənə əmr eləyirəm. Falan işi gör, falan işi görmə. Və belə Allah insan münasibətləri başlayır. Bu münasibətlərin qaynağında insanın ehtiyacı dayanır. Və Allahın bu ehtiyacı cavablandırması, onda əmr nə olur, əmr yük olmur. Əmrə görə deyirsən, çox sağ ol, mənim içimdə bir ehtiyac vardı, yanırdım, elə bir şey, teşnə idim ki, mənə əmr buyurasan, sən də bu teşnəliyimə cavab verdin. Bunu başa düşürsünüz, nə demək istəyirəm? Allahın əmri o zaman bir sözün olur, bizim ehtiyacımızın cavabı. Biz ki onu tanıdıq, bir daha deyirəm. Gördük. Bildik ki bu bizə hədəf olmağa Allah layiqdir. Gözümüz ona sataşan kimi birdən içimizdə, bax bu inqilab budur, bax oyanış budur. İçimizdə bir şey gəlir ki, elə istəyirəm buna itaat edeyim, əmr istəyirəm, əmr. Xahiş edirəm mənə əmr elə. Yalvarıram mənə əmr elə. O zaman deyir ki, görürəm ki sən də dayana bilmirsən. O ehtiyacı üçün də kəşf eləmisən. Mən də gərək nə edeyim? Gərək sən bu ehtiyacı qarşılayım. Mən Allaham sənin ehtiyacını qarşılamalıyam. Ona görə də mən sənə əmr edirəm. Falan işi gör, falan işi görmə. Belə halda əmr nə olur? Belə halda əmr olur Allahın lütfi. Onda sən əmrə görə Allaha təşəkkür edirsən. Allah bəndə münasibətlərinin xarakteri budur. Yadınızda da iş söhbətlərdə dedim ki, Allah ruzu verəndir, düzdür. Bizə də ruzu verir, amma qarışqaya da verir. Bilçəyə də verir. Bal arısına da verir. Bütün canlılara verir. Bütün canlıların Allah'la münasibəti ruzu üzərində qurulub, bizim isə yox. Biz hamıdan ayrılırıq. Biz hamıdan ayrılırıq. Bizim hissimiz Allah nisbətdə başqa canlılardan fərqlidir. Fərqimiz budur ki, əgər qəlbimiz oyandısa, Allahı tanıyan kimi ona baş üstə demək istəyi oyanmalıdır insanın içində. Ramazan ayı bu kimliyi bizə qaytarır. Ramazan ayı bu bəndəlik kimliyi budur, bax.
bendeliği kimliğidir. Ramazan ayı bunu bize kaytarır. İnsan özünü tanısa bilər ki, o itaat edən yaranıb. Əmre ehtiyaclı yaranıb. Allah Peyğəmbərini tərif eləyəndə deyir, ni'məl əbd. Deyir, nə gözəl bəndədir. İslam Peyğəmbərindən üstün insan yoxdur. Allah ona əbd deyir, bəndə. Bəndə, yəni o itaat edən. İnsanın işinin adı itaətdir. Gün başlayır səhər, yuxudan durursan onun əmri ilə. Neynirsən, dəst namaz alırsan, neynirsən, namaz qılırsan. İlah, sonra neyneyim, dur ged işə. Sonra neyneyim, otur çörək yiyeyim. Sonra neyneyim, davam elə işi və. Sonra neyneyim, çoxdandır filan qohumun evinə getmişsən, tez ged ora, baş üstə. Filan işi gör, baş üstə, filan işi gör, baş üstə, filan kəsə salam ver, filan kəslə otur, filan kəslə oturma. Budur, həyatın mənası budur. Buna çatanda insan aram olur. İnsan teşnəsidir bu cür həyatın. Belə yaşamaq istəyir. İnsan pərəstiş eləmək istəyir. Ya eyyuhannas, u'budu rabbakum ullezî xaləqakum. Ey insanlar, demir ey müminlər, ey insanlar, sizi yaradan Rəbbinizə bəndəli eləyin. Bəndəli eləyin. Yaradanla yaranmış arasında, yaranmış insan arasında əlaqə budur. Kimdə bu his itibsə xəstədir o, xəstədir. Bir dənə sizin üçün təsvir canlandırım, qiyamət təsviri Yasin surəsindən. Baxın, mən danışım, siz canlandırın, gözünüzün qabağına gətirin. İnnə əshabəl cənnətil yavm fi şuğulim fakihun. Cənnət əhli bugün keflə, maraqlı söz deyir bu, fi, keflə məşğuldur. Adamın məşğuliyyəti keyfdir. Cənnətdə nə işlə məşğuldur adamlar? Keyflə. Maraqlı şeydir. Bir va keyf eləyəsən, bir va keyflə məşğul olasan. Məşğuliyyətin keyfdir. İnnə əshabəl cənnətil yavm fi şuğulin fəkihun. Keyflə məşğuldurlar. Şuğulları, yəni məşğuliyyətləri keyfdir. Hum ve azvacuhum fi zilalin alal araiki muttakiun. Onlar ve zövcələri kölgəliklərdə yumşaq taxtlara söykəniblər. Qiyamətin təsviridir. Lahum fiha fakihatun. Onların qarşısında növbə-növ meyvələr var. Ve lahum ma yeddaun. Meyvə nədir? Ürəkləri istədiyi hər şey var. Təsəvvür edin, ləhum mə yəddəun. Nə istəsələr var, ürəyindən nə kesir o var. Və bunlardan da əlavə, salamun qavlən min Rəbbir Rəhim. Rəhim Rəblərindən salam var onlara. Allah da onları salamlayır bir cür. Yəni, fasiləsiz salam nazil olur. O da bir ayrıca feyizdir. Bunu ki dedi, indi deyir, vəmtəzul yəvm əyyuhəl mücrimun. Ay günahkarlar, siz ayrılın. Bəsti bir yerdə yaşadınız. Dünyada yağış yağırdı hamı üçün idi, gül bitirdi hamı üçün idi, hava hamı üçün idi, günahkar baxmırdı, mümin baxmırdı, kafir, hamı qarışmışdı bir-birinə. İndi yox. Vəmtəzul yavm, əyyuhəl mücrimun. Ay günahkarlar, siz ayrılın da. Bitti da. Bunların hesabına yaşamaq bitti. Ayrılın. Ayrılın deyəndən sonra nə deyir? Bax, gəlir bu fundamental mövzunun üzərinə mənim danışdığım. Ələm əhəd iləykum ya bəni Adəm, əllə təəbudu şeytan, innəhu ləkum aduvvun mubin, və ən yəbuduni hada sıratun müstəqim. Ey Adəm övladı, səninlə əhd bağlamamışdın mı ki, şeytana bəndə əbd qul olmayasan, o sənin açıq aşkar düşmənindir. Yəni, adam da düşməninə qul olar. O sənin düşmənindir. Özü də aşkar düşmənindir. Fəəni abuduni, mənə bəndə olun. Haza sıratın müstəqim. Doğru yol budur. Bax, bu demək, insan kimliyi budur. Allaha baş üstə demək. Mən sizinlə əhd bağlamışdım. Əhd bir sizinlə mənadadır. Yəni, sizin içinizdə, fitrətinizdə bunu qoymuşdum. Əhd bu mənadadır. Sizin fitrətinizdə bu istək var idi. Ondan sonra deyir ki, وَلَقَدْ أَذَلَّ مِنْكُمْ جِبِلًّا كَثِيرًا. Amma o, sizdən çoxunu azdırdı. اَفَلَمْ تَكُونُوا تَعْقِلُونَ. Ağlınız kəsmirdi. Allah elə bil ki, heyf,
feryat edir. Deyir, ağlınız işlemirdi sizin, kimin dalıca düştünüz? Elə bil, axırda ki bölünür, acı, əzab əhli ayrılır, başlayır onlarla danışmaq. Mən sizə demişdim, mən sizə başa salmışdım, sizin içinizdə, fitrətinizdə bu var idi. Getdiniz kimə, bən dəli elədiniz. Ağlınız işlemirdi sizin. Siz ağlınızın bu dərəcədə işlemirdi ki, gedib şeytana bənd oldunuz. Ondan sonra axırı nədir bunun? Hazihi cəhənnəmulləti kuntum tuadun. Allah göstərməsin. Deyirlər ki, bu da sizə vəd olunan cəhənnəmdir. İsləvhəl yəvm bimə kuntum təkfurun. İndi daxil olun o cəhənnəmə. Ona görə ki, siz təkfir elədiniz. Siz kafir oldunuz, dandınız həqiqəti. Yəni adam... İnsanlıqdan çıxır deyə cəhənnəmə gedir. İnsanlıq nədir? İnsanlıq yəni Allaha pərəstiş hissi. Allah bu müstəvidə danışır, bu mövzuda danışır qiyamət günü. Allah nələr eləmir ki, bizim içimizdə olan bu bəndəli hissi oyansın. Cənnətdən danışır, cəhənnəmdən danışır, ölümdən danışır, dünyanın vəfasızlığından danışır. Biz gərək bu hisslə Allaha yanaşaq. Biz Allahın qapısına gedəndə də hacət üçün gedirik. Gedir deyir, ilahi filan şey ver de mənə. Allah da deyir ki, misal üçün deyir, yaxşı, başka bir şey lazım deyil sənə. Deyirsən, yox, heç, başka heç nə. İçində bir şey oyanmayıb mənə nisbətdə. İçində heç nə oyanmayıb, yox, yox, heç nə oyanmayıb. Problemim var, gəlmişəm onu həll eləməyə. Allah demək istəyir ki, problemi onun üçün qoymuşdum ki, bu ehtiyacı başa düşəsən. Böyle problem onun üçün deyir ki, mənə olan, mənə bəndə olmağa ehtiyacı başa düşəsən. Bu hissi oyadım sənin içində. O biz bu his oyananda insan günah mövzusuna gəlir çatır. Mənim işim itayətdirsə, işim itayətdirsə, vay mən əmrindən çıxdım Allahın. Olur faciə insan üçün. Allah deyir, yaxşı eybi yox, mənim bəndən bağışladım, bir necə eybi yox, eybi çoxdur. Mən ki bütün təyinatım sənə baş üstə deməyə hesablanıb, bütün varlığım sənə baş üstə deməyə hesablanıb, indi gör baş üstə deməli olduğum halda sənə yox dedim, faciə bunda başlayır, günahı bunda başa düşməyə başlayır adam. Qədir gecəsi, deyəbə bundan danışmağa dəyər. Allah dostlar ona görə belədir, əl çəkmirlər, Allah deyir, yaxşı da bağışladım, ged, rahat ol, deyir, yox, necə yəni, mən sənə baş üstə deməli olduğum halda yox dedim, vay faciədir bu. Bunu başa düşür. Anlayır ki, itayət mənim zatımdır, mənim kökümdür. İnsan bu həzz üçün yaranıb. Bunun bir sürü həzzi var. Bəndəliyin həzzi başqa həzzdir. Heç nədə o həzz yoxdur. Bəşəriyyətin düşmənləri bu hisslə düşməndilər. Çünki şeytan və onun ardıca gedənlər bu hisslə düşməndilər. Çünki ona bəndə olan da bunlara bəndə olmur. Ona baş üstə deyən o birilərə baş üstə demir. Ona görə belə adamdan xoşları gəlmir. Bəşəriyyət düşmənlərinin, insanlıq düşmənlərinin. Deyir, əxlaqlı ol, məscidə get, dua oxu, namaz qıl. Amma Allaha baş üstə demə. Çünki Allaha baş üstə deyəndə artıq o birilərə baş üstə demir. Bu hissdən ona görə xoşları gəlmir. Ama böyle buyur mesleğe işte, gidebilirsin. Böyle kiliseye gidebilirsin. Güd üzün için şam yandır. Neyse ne ile. Ama ona baş üstə deme. Ona baş üstə deyende bize baş üstə demeyeceksin. Bizim böyle adamdan hoşumuz gelmiş. Bəşəriyyətin qızıl dövrü karşıdan gelir. Sözüm bitir. Karşıdan gelir ve bu qızıl dövrü həmin o hissin oyandığı dövrdür. İmam zaman dövrü odur. Hamı o zaman ləzzət içində yaşayacaq. Çünki əsas itirmiş, itirilmiş əsas hissini, pərəstiş hissini tapacaq. İnsan pərəstiş elədikcə ruhu başlayır toy bayram eləməyə, keyf eləməyə. Bu insan üçün şərəfli bir hissdir. Peyğəmbər ki bu hissi cəmatdır, oyandı düşdülər Peyğəmbərin üstünə. Müharibələr, döyüş, dedilər ki, əl çəkməyəcək səndən. Çünki gördülər ki, bu hiss oyanır cəmatın içində. Əmmarın ata-anasını neynədilər? Tikə-tikə doğradılar. Atların ayağına bağladılar, parça-parça elədilər. Nə idi günahlar? Dedilər ki, mən Allaha pərəstiş eləyirəm. Bilalı neynədilər? Bilalı o
səhranın içində o qızmış daşların üstündə, gün qızdırmış daşların üstündə özü kəsizi olur onlar. Bütün bədənini sürüyə-sürüyə aparırlar, yandırırdı bədənini. Deyirdi, əhədun, əhədun. Təkdir o, tək. Mən ona pərəstiş edirəm. Davaları bundandır. Heç nə ilə davaları bundandır. Mən ona pərəstiş edirəm. Allahın bəndəsini sevməsi bir üstünədir. Əmr eləməsi bir üstünə. Çünki əmr insanın ən fundamental istəyinin cavabıdır. Ruzi fundamental istəyi deyil. Ruzi qarışqada da var. İnsan da istəyir də, ruzu var, verir də. Amma Allahın bəndəyə ən böyük məhəbbəti əmridir. Çünki əmr istəyi ən zəruri, ən dərin, ən fundamental, ən köklü istəyidir. Qazi Təbətəbayını eşitmişsiniz. Əllamə Seyyid Əli Qazi Təbətəbay. Deyim sizə təəccüblənin, gülün o adama keçsin. Amma gülünəsi adam deyil, Allah dostudur. Allah dostudur. Adamın dərdinə baxın. Oturub deyir bəzən Allahın huzurunda ağlayırdı. Oğlu ölən ana necə ağlayar elə. Münacat edib ağlayırdı. Deyirlər, ağa, bu ağlamağızın səbəbi nədir? Cavaba bax. Deyirdi ki, cənnətdə ibadət olmayacaq. Mən neyinəyəcəm? Biz deyirik ki, birdən orada da namaz olar, ha. Birdən orada da gedərik, başımıza alladaşır, deyək, oruçdur da. Dəqiq yoxdur ki, deyirlər, yox, yox, tardır da. Bunun dərdinə bax. Bunun dərdinə bax. Bu da insandır da. Yaxşı da tənqid eləyir, deyir, nəmək ki, budur. La fanatizmdir bu artıq da. Dinin dərininə gedib əllamə qaz. Yaxşı, adını fanat qoyaq. Amma belə bir, bilək ki, belə bir insan var. Belə bir insan var ki, oturub indidən dərd çəkir ki, cənnətdə mən səcdə eləmək istəyirəm, eləyəməyəcəm. Mən indi istəyirəm də. Təsəvvür eləyirəm, itayətsiz həyatı təsəvvür eləyirəm, dərd ürəyimə də olur. Görün, necə bu? Ehtiyac içində kəşf eləyib. Öz ehtiyacı üçün ağlayır, öz ehtiyacı üçün. Elə bir hansısa bir ehtiyacın yoxdur da, onun cavabı. Düzdür, orada Allah dəyişəcək, amma indiki halı ilə deyir, orada mən itayətsiz necə qalacam? Necə yaşayacam? Və bu itayət adamı hara aparır çatdır, adamı zəll eləyir. Baş üstə denən mənə, əzim səni, deyim ki, mən sənin Rəbbinəm. Əcəb, mən belə deyirəm, get əzil mənim ayağımın altında, yox. Bu itayətin axırı bir sözü nədir? Bu itayət bizim istəyimizdir. Bir, ikincisi bu itayət bizə elə keyf yaşadır. Allah o keyfi bizə yaşatmaq üçün əmr eləyir. Bizi zəll eləmək üçün yox. Və axırı nədir bunun? Axırı budur ki, əti'ni, hətta əcələkə misli. Və buna görə dəyər. Deyir ki, mənə bəndə ol itayət elə, hətta səni özüm kimi eləyim. Bu boyda insanı. Nə boydayıq biz? Bu boyda insan. Deyir ki, mənə itayət elə, aparır o boyda Allah, deyir ki, səni özüm kimi eləyim. İtayət görsünlər, aparır adamı. Yəni necə? Bəziləri istəyir Allahlıq eləsin, səhv yolundan gedir. Başını divara vurmaqla ol, Firon kimi yox, mən sizin Rəbbinizəm, ənə Rəbbukumul əla deyir, yox, bu yol deyil. Gəl mənim qapıma, mənə bəndə ol, səni özüm kimi eləyim. Özüm kimi yəni nə? Ənə əqulu lişşeyi kun fəyəkun, əti'ni fīmə əmərtuki hətta əcələkə təqul lişşey kun fəyəkun. Deyir, mən nəyəsə bir şey iradə eləyəndə, nəyəsə ol desəm olur, sən mənə itayət elə, səni də belə eləyim ki, sən də ürəyindən nə keçsə, bir dənə ol desən olsun. Görürsünüz, itayətin mənası nədir? İtayətin nəticəsi nədir? İtayətin nəticəsi nədir? Bəndəliyin nəticəsi budur. 7 yaşdan bu hiss insanda oyanmalıdır, düzgün tərbiyə olunsa insan. Adam Allahı sevəndə istəyir ona bəndə olsun. Hər şey sevəndə yox. Ətri sevəndə ətri ibadət eləmək istəmir. Yeməyi sevəndə yeməyi ibadət eləmək istəmir. Allahı sevəndə ona itayət eləmək istəyi baş qaldırır. Şeytan deyir ki, inandım bəsdir. Belə deyir də, ürəyin təmiz olsun. Üzdüyüm. Da başımız, beynimiz gedib bu sözdən. Ürəyin təmiz olsun. Şeytan deyir, inanın, inanmaqla işim yoxdur. Əsas budur ki,
O desin, sen de denen başta bu olmasın. Sizin aranızda bu münasebet yaranmaz. Böyle inan da özünsün. Ne bileyim, bazar günleri git, keşişe dinen, danış, oxu, musiqi, şey, necə deyim, orkestrini dəvət edin, kilsədə oxuyun, dua edin, qəşəng. Yaxşıdır bunlar hamısı, amma itayət eləməyin. Öz ordaqsı, baxı. İtayət eləməyin. O desə, dedim, baş üstə, başımın daşı budur. Yoxsa sevin Allahı. Sevin. Nə qədər sevirsiniz, sevin. Saxta sevgidir, o sevgi də deyil. Sevgi də bərqərar olmur axı belə. Amma belə deyir. Şeytan onda narahat olur ki, biz kimliyimizə qayıdırıq. Allah deyir ki, kim mənə itaət eləsə, tədricən hədislər də var. Deyir, görən gözü, eşidən qulağı, danışan dili, vuran əli mən oluram. Yəni nə olur? Yəni, Allah gördüyü kimi görür. Baxır, Allah necə baxır, elə baxır. Hər şeyi Allah görür, Allahın gözü ilə görür. Yəni, danışan dili mən oluram, yəni nə? Loğman bir söz danışır. Allah gətir Qurana daxil edir. Əlavə şərtsiz. Möhürcü ki, bu mənim sözümdür. Adam var ki, danışdığı söz Allah sözüdür. 14 məsumdan əlavə ya. Peyğəmbərlərdən əlavə. Adam var itaətlə gedir bir yerə çatır ki, danışdığı söz Allah sözüdür. Arxasında Allahın möhürü dayanıb, hər sözünün. Belə insanlar var. Bizim kimi adamlar da onlar. Deməyin ki, 14 məsum. Yox. Bizim kimi adamlar. İtaət gətirir bir yerə çatdırır ki, Loğman hikmətə çatır. Yəni nə? Loğmanın sözü, Loğman peyğəmbər deyir ki, burada oturanlardan kim bir adam idi? Ha? Təsəvvür edin özünüzü. Siz danışırsınız, Allah gətirir sənin sözü salır Qurana, Loğman surəsində. Deyir, bax, belə dedi, belə dedi, belə dedi, belə dedi. Bu söz oldu Allahın sözü. Çünki əvvəldən elə Allahın sözü idi. Deyir, danışan dili mən olaram. Bunu məsumlara demir ki, sizə də bu yol açıqdır. Mənə də açıqdır. Nə desən Allahın sözüdür. Şübhəsiz desən ki, bu danışdığı Allah sözüdür. Belə bir məqam var, belə bir rütbə var. Allah bunları başlayır ona itaət eləyənlərə verməyə. İtaət eləyənlər deyir ki, mən heç nə istəmirəm, mən səni istəyirəm. Bunların heç birini yox, mən sənin özünü istəyirəm. Və bu qüdrətindən istifadə eləmir. Həzrət Əli Əleyhisselamın da şəhadət gecəsidir, zərbətlənən gecəsidir. Və Həzrət Əli Əleyhisselam yerin göyün qüdrəti əlində olurla, qolu bağlı, çəkə-çəkə aparılan bir şəxsdir. Bir yahudi deyir ki, mən o mənzərəni görəndə ki, əlinin boynuna kəndir salıb aparırlar, mən orada görürlər ki, bu deyir, əşhədu ən la ilahə illallah iman gətirir. Deyirlər, axı, niyə sən peyğəmbəri gördün, iman gətirmədin? Deyir, çünki mən bu kişinin qüdrətini bilirəm. Bu istəsə aləm bir-birinə vurar. Amma indi vəzifəsi səbr eləməkdir deyə səbr eləyir. Bu burada baxmalıdır. Bu qüdrətin hər şeyə çatır. Bir dənə işarəsi ilə dünya məhv olar misal üçün. Amma bunu qolu bağlı aparırlar və bu sakit dayanıb. Bu pərəstiş hissinin nəticəsidir. Bu bəndədir, əbddir. Axırda bunu demək ki, pərəstiş hissi bizdə oyansa, İmam Zaman zuhur eləyəcək. Çünki o əmr eləyəndə itaət eləyənlər lazımdır, yoxdur axı. İtaət eləyənlər yox, itaətə müntəzir olanlar, əmrə müntəzir olanlar lazımdır. Əmrə itaətdən zövq alan adamlar lazımdır İmam Zamana. Təkcə, hə, daha dedin eləyim yox, əmrinə itaət eləməkdən zövq alan adamlar, bunu məşq eləyin, xahiş edirəm. Atalarınıza itaət eləyin, analarınıza itaət eləyin, böyüklərinizə itaət eləyin ki, İmam Zaman gəlməmiş bu hissi tərbiyə eləyin özünüzdə ki, o gələndə baş üstə deyəsiz, yoxa baş üstə deməkdən zövq alasız. Belə adamlar çatışmır. Allahın hüccətinə, Allahın özünə baş üstə deməkdən zövq alır. Bu yeganə baş üstədir ki, adamı zəll eləmir, əzz eləyir, qüdrətə çatdırır, böyüdür. Qədir gecəsinə çatmışıq, oyanaq nəhayət ki, günahlardan üzr istəyək. Hətta mən bu gecə, bu gecələrdə ümumiyyətlə hər bir gecəsində
yaxşılıqlarımdan üzr istəyəcəm. Orucuma görə üzr istəyəcəm. Deyəcəm, ilah, orucumdan tövbə edirəm ki, mən 19 gün, 18 gün belə bir oruc tutdum, üzr istəyirəm. Orucuma görə səndən xəcalət çəkirəm. Namazıma görə. İldə bəndənin ən gözəl halı budur. Mənim gözəl halım budur. Sonunda bu halımdan üzr istəyirəm. Bütün yaxşılıqlarıma görə üzr istəyirəm. Nə ki, yaxşılıqlar eləmişəm, onlardan tövbə eləmək istəyirəm. Mən bu tutduğum orucudan tövbə eləmək istəyirəm ki, oruç da bilim, namaz qıla bilim, ibadət eləyə bilim. Allah da deyəcək ki, belədirsə mən səndən ibadətləri qəbul elədim. Allah belə Allahdır. Sən deyirsən ki, layiq olmadı, deyir elə, bu layiq olmadı, didin ha, bəsimdir. Gətir, qəbul edirəm. Qəbul eləməklə də insan deyir, necə yəni? Qəbul elədim bu ibadəti. Ondan sonra daha da xəcalətli olur. Daha da utanır. Bax, Allah bəndə münasibətləri belədir. Bu gecə deyək Allah'a ki, biz günah eləmişik səni yüngül saydığımızdan yox. Sən bizi belə öyrəşdirmisən. Sən bizi belə öyrəşdirmirsən, biz günah eləmişik, sən o qədər bağışlamışsan ki, biz öyrəşmişik, sən bizdən belə davranmışsan. Bunu hörmətsizlik kimi başa düşmə. Bu mənim sözüm deyir, İmam Səccad belə danışır Allah'ın. Deyir, elə mən hörmətsizlikdən olmayıb, səni yüngül saydığıma görə günah eləməmişəm. Bu gecə Allah'ın bəndəsi şəhadətə çatır. Başqa nə tərif deməli üçün? Allah'ın bəndəsi. Hər situasiyada, hər şəraitdə Allah deyən eləyən adam. Ona görə zahirən davranışında təzad görünür. Gəh şir kimi meydandadır, gəh dizlərin quzaqlayıb evdə oturub. Gəh yeməyini ehsan eləyir, gəh bir zərrə haqqından keçmir, gəh haqqını bağışlayır. Niyə görə belədir bu? Çünki bu bir sözlə desə, əmri ondan alır. O nə desə deyib baş üstə. Rükü əmrini də ondan alır, zəkat əmri də ondan alır. Eyni zamanda ona görə həm rükudadır, deyir, necə olur fikri yayınır. Kasıb gəlib yemək istəyir, nəsə istəyir, yardım istəyir. Bu necə olur o kasıbı eşidir, bu rükü halındadır. Əlinin diqqəti Allahda deyil, rükuda olan necə olur verir. Deyir ki, çünki o öyrəşib o mərkəzdən əmr almağa. Rükuda olanda həmin o mərkəzdən əmr gəlir ki, zəkat verir. Bəndə də axı bu. Rükü ilə zəkatı belə uzlaşdırır bu. Bunun fikri yaymıyor. Bunun fikri elə oradadır. Fikir oradan əmir gəlir. O mərkəzdən gəlir. Oradan əmir gəlir. Rükü halında zəkat versin. Və o qədər Allah deyənlə oturub durur ki, ətrafda olan yaltaq adamlar, hər cür adamlar dağılışır, gedir, tək qalır. Bir neçədən adam qalır. Məscidə aparılanda bir nəfər, mənim elə xoşum gəlir bu hadisədən, bir nəfər deyir, gedir yanı ilə, əli qılıncının üzərində ki, qılından çıxartsın onun işarəsini, o miqdad olur deyir. Əlini aparırlar, istəmir də, istəyir Allaha itayət alındı olsun. Öz başına müdafiə də eləmək istəmir, məsləhətlə. Deyir, gözü Həzrət Əlinin gözündə yanı ilə hərəkət edir, əli qılıncında. Bax, belə adamlar lazımdır imam zamana. Gözü onun gözündə olsun. İşarədən başa düşsün, sözdən yox. Qəlbini oxusun, ürəyini oxusun, desin baş üstə. Falan şey soruşsun, məsəl üçün, falan şey necə eləyim, baxsın ona, desin, hə, bildim baş üstə. Belə adamlar lazımdır. O baş üstəni şövqlə desin. O qədər baş üstə deyən adamlar az idi, yox idi ki, əli tək qalmışdı. Amma əlinin bir yavəri var idi ki, bütün dünyaya dəyərdi. Ordulardan daha böyük əzəmətli, qüdrətli bir tərəfdarı var idi. Məscidin içində deyir, gözü qapıdaydı. Görəndə ki, bir kişi gözü qapıdadır, qolu bağlı. Hamı gözləyir ki, yəqin bir qoşun gələcək indi köməklə. Qolu bağlı dayanıb, gözü qapıdaydı. Qapı açıldı, gördülər, bir nəfər daxil oldu. İki uşağın əlindən tutub. Gördülər, Fatimə-i Zəhra salamullahi aleyh. Dedi, mən sənin indi qollarımı açdıraram. Peyğəmbərin məscidinə getdi. Bilirsiniz də nələr oldu. Mədinənin divarları deyir, titriyirdi. Salman dedi, Əli Salmana dedi, get Fatiməni çağır. Fatimə gəlinəcən əlinin qollarını açdılar.
Amma Həzrət Əli Aleyhisselam başını aşağı salıb dayanıb. Çətindir də bir qudrətli kişi üçün belə bir mənzərə çətindir. Bir var aciz kişi, bir var qudrətli kişi. Qudrətli kişi Allaha itayət səbəbindən belə vəziyyətə düşüb. Yoxsa güzər şeyə çatır. Başını aşağı salıb, deyir, ən tarixdə məni yandıran cümlələrdir bu. Fatimə birdən baxdı, Əliyə gördü, Əli qərib halda başını aşağı salıb. Deyir, gəldi, diyandı yanında, belə dedi ona. Dedi, ruhi li ruhi kəlfida və nəfsi li nəfsi kəlviqa, ya Əbəl Həsən. Ruhum ruhuva, canım canıva qurban olsun, ya Əbəl Həsən. İn kuntə fi xeyrin kuntumək, sən xeyir halında olsun, mən səninləyəm. İn kuntə fi şərrin kuntumək, hansı halda olursansa ol, mən sənin yanındayam. Heç qəmin olmasın, sənin Fatiməm var. Sənin zəhran var. Canım nədir? Abrım, hörmətim, izzətim ki, Peyğəmbər mənə bu hörməti vermişdi. Hamısını xərcləyəcəm sənin yolunda, sənə izzət qazandırmaq üçün. Və hamı gördü ki, Əli o qədər dəyərlidir ki, Fatimə onun yolunda qurban getdi. Bu gecə Əliyə zərbə vurdular. Amma mən deyərim ki, Əliyə zərbəni o gün vurdular ki, Əli Fatiməni torpağın altına qoydu. Bir alim deyir ki, yəqin çıxmışdı küçəyə İbn-i Mülcəm axtarırdı Əli. Ki, gəl məni bu ağır dərddən qutar. Fatimənin qəmi çox ağır qəm idi. Çox ağır qəm. Dözləsi qəm deyildi. Əla lənətullah ələl qəvmi zalimin. Allahümə inna nəsəlükə və nəd'uk bismikəl adimil əzəm əl-əzil əcəllil əkrəm. فبحق فاطمة وأبيها وبعلها وبنيها وسر المستودع فيها يا الله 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 إله əllərimizi naumid qaytarma. Amin deyən dilləri lal öldürmə. Bağışlamamış bizi bu dünyadan aparma. Qədir gecəsinin feyzindən bizi binəsib eləmə. Bizim bu ayda elədiyimiz naqis, naqabil əməlləri öz böyüklüyü və layiq şəkildə bizdən qəbul elə. Bu orucları, bu ibadətləri qəbul olunmuş ibadətlərdən qərar ver. Hər kimin ürəyində nə hacəti var, nə dərdi var, Əli ibn Əbu Talib hörmətlə hamımızın dərdlərimizə dərman elə. Bizdən dua istəyənlər, iltiması dua eləyənlərin hamısının hacətlərini rəva elə. Bütün xəstələrə, nəzərdə olan xəstələrə şifaya acil mərhəmət elə. Bizim hamımızı bir-birimizə bundan daha artıq mehriban elə. Bizi şeytan nəfsi əmmarə şərrindən hifz elə. Bu Ramazan ayını bizə axırıncı Ramazan ayı qərar vermə. Ömrümüzün axırına can bizə halal, minnətsiz, ruzi mərhəmət elə. Şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur elə. Qazilərimizi, ordumuzu, əsgərlərimizi hifz elə. Düşmənlərimizə bir an belə fürsət vermə. İmam Zaman Ağanın zuhurun tez elə. Haqqı Muhammedin və alih və bi haqqı surətil mübarəkətil fatihətimə səlavatı.